Internal rate of return. Project should be accepted if their IRR is greater than the cost of capital veya cost of capital is lower than the IRR. IRR'ın linear interpolation metodla, yəni bu formula ilə hesablanması sizə bir təəssüf hissi ilə məlumat çatdırım. Bu formula bizə düzgün IRR vermir. Bəs niyə istifadə edirik? Başqa yolumuz yoxdur. İmtahanda bundan istifadə edəcəyik və ya formulası var, göstərəcəm necə hesablanır. Baxın bu L, bu bizim FMC labusunda istifadə edəcəyimiz formuladır. L lower rate'dir. NL MPV-də hesabladığımız lower rate. NL, daha doğrusu lower rate-dən hesabladığımız MPV. NL yenə də eyni. NH higher rate. H minus L da higher rate, lower rate. Nəyi nəzərdə tuturam, birazdan göstərəcəm. Baxın, formula ilə hesabladığımız IRR buradadır. Əsl IRR isə buradadır. Gördünüz, kitab özü bizə deyir ki, formulada hesablanan IRR doğru IRR deyil. Yəni, sapmalar, yayınmalar ola bilər və biz bunu qəbullanaraq hesablayırıq. İmtahanda isə bu IRR formulasından istifadə edəcəyik. Necə? Gəlin, Excel üzərində göstərim. Gəlirik Excelimizə, təzə sheet açırıq, yazırıq bura IRR calculation. Calculation yazandan sonra gəlirik formulamızı copy-paste eləyirik. Bunu izah edeyim yoldaşlar, fasiləyə çıxacaq sonra. Bir dəqiqə. Yox, belə yox, təzdən. Diqqətlə qulaq asaq, xahiş edirəm, vacib məsələlərdir. Formulamız budur. Gəlin özümüzdən belə bir layihə götürək. Layihənin 0, 1, 2, 3, 4 il ömrü var. Cash flows. Initial investment 8000'dir. Layihə sonra bizə verir 4000, sonra verir 2000, daha doğrusu 1500, sonra verir 3200, sonra da gətirir 1900. Bizim hazırda discount rate'imiz olsun 11%. Gəlin NPV-mizi tapaq. NPV. Current. Hazırda NPV-miz bunların diskontlaşdırılmış dəyərlərini tapsaq 8000-i böləcəyik. 1 üstəgəl diskont faizimiz. Formulamızı möhkəmləndirdik. Üzərində illərin sayı. NPV-miz bərabərdir. Sum eləyirik bunları. 412 bizim cari NPV-mizdir. Bu cari NPV-ni yazıram bura. Present value using current discount rate. Yəni R. Hazırki diskont rate'imiz 11%'dir. Yəni bura mərkəzdə yazım 11%. Biz isə xəyali bir rəqəm axtarırıq. IRR. İki metodla tapa bilərik. 1. Formula ilə yazırıq bura. IRR bərabərdir. Formula, tab, cash flow'ları select edirəm. Discount olunmamış cash flow'ları. Əslində, orijinal formulada burada guess var. Biz guess eləyək. Özümüzdən guess verək. 0 və 15%. Öz onsuzda tapacaq. Bizim real discount rate, yəni IRR-ımız 14% imiş. O deməkdir ki, bu 11 əvəzinə 14 olsaydı, bax bu
Rəqəm olacaqdı 0. Görüm yuvarlaq 14-dürmü? Baxın, bura paste eləyirəm. Səhv oldu. Sarı xanaya baxın. Gördünüz 0 oldu. MPV. Yəni diskont reytimiz bu olsa idi. Amma bu deyil. İndi gəlin biz bunu formula vasitəsilə tapaq. 2. Özümüzdən rəqəmlər seçəcəyik. Higher rate, lower rate, MPV higher rate'də, MPV lower rate'də. Özümüzdən şərti aralıq veririk. Amma bu şərti aralıq çox da şərti olmamalıdır. Əgər mən görürəmsə ki, mənim bu dəqiqə MPV-im, amma başını tutub nədirsə, mənim bu dəqiqə MPV-im 412-dir. Bu o deməkdir ki, bu diskont reyti biraz artırsam, sıfıra gəlib çıxacam. Bax, bunu biraz artırsam, gəlib sıfıra çıxacam. Diskont rate, yəni o xəyali sıfıra çevirən faiz hardasa 8% nə bilim 15% arasındadır və yaxud da 11 ilə 15 arasındadır. Çünki 11-də onsuz da pozitivdəyəm. Bu 15 olsa mənfidədir, görürsüz? 15 oldu, mənfiyə düşüb. Deməli, bu hardasa 15-dən aşağıdır, 11-dən yuxarıdır. Özümdən qeys eləyəcəm. Bu mənim hazırki faizimdir, 11. Gəlirəm bura. Şərti rəqəm seçirəm. Higher rate'im olsun. Rahat olmağım üçün 16 seçirəm. Real ayarı tapmışam. Amma bu birinci metoddur. İmtahanda işimizə yarayacaq, amma hələ ki buna tam da yaslanmayaq. Lower rate'im də olsun 10%. Özümdən şərti seçirəm. Gəlirəm bura. Present value'lar. Using lower rate. Present value using higher rate. Lower rate'imiz özümüzdən şərt olaraq seçmişdik. 10%. Higher rate seçmişdik. 16%. Diskontlaşdırırıq. 8000-in gəlin bura biraz color coding eləyək. Bu yaşıl bizim hazırki rəqəmimizdir. Bu bizim lower rate'imizdir. Bu da bizim olacaq. Mavi rəng olsun. Bu da higher rate'imizdir. Eyni color'da bura əlavə eləsək. Okey. Yerlər dəyişik oldu. Diskontlaşdırırıq. 8000 bölünsün. 1 üstəgəl 16%. Formulamızı möhkəmləndirdik. Higher rate ilə hesablayıram. Üstündə illərimizin sayı. Sıfırdan başlayaq. Formulamızı sürüşdürdük. Kopyalayırıq. Aşağıdakına yenə də 8000 bölünsün. 1 üstəgəl. 1 üstəgəl lower rate'imiz. Formulamızı möhkəmləndirdik. Üstündə illərin sayı. Yəni belə. Məlum məsələ higher rate ilə olan MPV daha az olacaq. Çünki diskont rate artıbsa cash flow-da azalacaq. Higher rate-in MPV-si bərabərdir sum mənfi olacaq. %100 əminik. Lower rate-i də tapırıq. MPV-lərimiz verildi. Düzdür, baxın. Gəlin bunun da color codingini eləyək. Ya da gəlin daha düzgün olması üçün bir matrix çəkək. Deməli, bu olsun high discount rate. Bu olsun low discount rate. Discount rate. Bu olsun MPV. Bir matrix şəklində olsa, aha.
Baxın, high rate ilə olan 16%-də MPV-miz 338, low-da 578. Gəlirik formulamızı tətbiq eləməyə. Formula nə deyir? Lower rate 10, üstə gələk, mötərizə açıram. Lower rate olan MPV 578 bölək. Lower rate-in MPV-si 578 çıxaq. Higher rate-in MPV-si 338 mötərizəni bağladım. Vurulsun. Higher rate 16 çıxılsın lower rate 10. Baxın. Approximate rəqəm verdi bizə. Yazıram bura. Deməli, IRR using in linear interpolation. True IRR. True IRR-ımız buradadır. Interpolation-la tapdığımız da yuxarıdadır. Biz nəyi gördük? Gördük ki, approximate rəqəmi verdi bizə. Yəni, bu bizim cari diskont reytimiz olsaydı təxmini rəqəmi verəcəkdi bizə. Okey? Və salam. Bu da ayarların məntiqi. Gəlin, bayaq dediyim məsələyə baxaq. Necə olar ki, ayar olmasın? Özümüzdən kəşf yollar yazıram. Baxın, ayarların məntiqi nədir? MPV sıfırı kəssin. 8000 yatırım eləmişəm. Baxın burada. Bunu da hansı rəng eləyək? Olsun bu rəng. Bax, bu şabaldıya oxşayan rəngimiz bizim real kəşf flowumuzdur. Kəşf flowları dəyişirəm. Eləyirəm 1000. Bunu da eləyirəm 600. Heç diskont eləməmiş. Mənim kəşf flowlarımın cəmi 7100-dür. Yəni, qoyduğum yatırım 8000 heç diskont olunmamış real dəyərinə çata bilmir. Yəni, heç bir halda ayırar yoxdur. Formula mənə yalandan ayırarlar verir, güya. Əslində isə ayırar yoxdur. Mən bunu hardan bilirəm? 4 illik layihə onsuz da sıfıra çatmır. Sən bu discount rate güya mənfi olsa ayırarımız. Yəni, praktikada bəlkə diskont rate mənfi ola bilər, amma bizim syllabusda yoxdur. Yəni, layihəm sıfırı kəsmir. Deməli, mənim ayırarım yoxdur. Və ya belə bir hal ola bilər. Bura sıfır nöqtəsidir. Mənfidən başlayıram. Yəni, bax, 8000-dən yatırımla başlayıram. Başladım, gəldi layihəm, pozitiv kəşf olaraq mənim müsbətə çıxartdı. Dedilər, Ramin, zavodu böyütmək lazımdır, təzdən pul ver. Təzdən aşağı düşdüm. Bəlkə də qrafiki biraz belə çəkməli idim. Təzdən yavaş-yavaş kəşf yollar gələcək. Baxın, maşallah olsun, 3 dənə ayırarımız var. Yəni, ayırar sanki sıfır xətt, yəni layihə sanki sıfır xəttini 3 dəfə kəsib. Hansı ki, bu bizim qərar verməmizdə nonsensdir də, yəni bunun lazımsız bir datadır. Biz bunu istifadə edə bilmirik. Ona görə də MPV-yə güvənirik. Baxın, MPV bizə nə var, nə yox açıq-aşkar deyir ki, Rami, bu layihəyə qoşulma. Heç diskont reytə və s. ehtiyacın yoxdur. Bu layihə sənə xeyir verməyəcək. Amma ayırar vaxtımızı aparır. Və salam. Sual varmı?